tez-tez Rusiyanın nüvə silahından istifadə edə biləcəyi ilə bağlı fikirlər və bəzi hallarda da arqumentlər səslənir. İndi bu barədə danışacağıq. Bir Rusiya utanc verici alçalma və böyük məğlubiyyətlə üz-üzədir. Putin fikrincə, bu böhran eksistensial xarakter daşıya, həmçinin Rusiya doktrinasına əsasən bütün silahların istifadəsini haqq kazandıra bilər. Bütün bu hərbi uğursuzluqlar fonunda Putinun nüvə silahından istifadə riski xeyli artır. Artıq Putinün müharibəsi o qədər nəzarətdən çıxıb ki, indi o son 100 ilin ən təhlükəli qərarını qəbul edib, nüvə silahından istifadə edə bilər. Bu barədə, əziz tamaşaçılar, Birləşmiş Ştatların Heritage Foundation analitik mərkəzinin dərrcətdiyi məqalədə bildirilir. İlkin təxminlərə görə, Rusiyada müxtəlif ölçülü 1000-2000 arası nüvə silahı var. Rusiya müharibənin ortalarına doğru taktik nüvə silahından istifadə edə bilər. Putinün nüvə silahına müraciət edəcəyi 4 variant var. Rusiyaya hücumun qarşısının alınması, Rusiyaya qarşı nüvə silahından istifadə, Rusiyanın komanda nəzarət sistemlərinə olan kiber hücum, nüvə silahından istifadə ilə bağlı Rusiyanı təhdid etmək. Rusiyanın Ukrayna'da mülki müqavimət hədəfi almaq üçün kütləvi qırğın silahından nəinki istifadə ilə bağlı hədələməsi, hətta faktiki olaraq istifadə edə biləcəyi də inandırıcıdır. Məsələn, Rusiya Ukraynanın şərqindəki metro stansiyalarına qarşı kimyəvi silahdan istifadə edə bilər. Necə ki, daha öncə Suriyada bunu etmişdi. Rusiya yəqin ki, düşmən hesab etdiyi ölkələri nüvə silahından istifadə ilə hədələməyə və şərti mübarizə aparmağa üstünlük verəcək, lakin Putin və onun generallarının blef etmədiyini də qeyd etmək diləq məqalədə bildirilir, əziz tamaşaçılar.